bırakın. Ya farkı ne adı kuzu kesim sağa. Farkı ne adı ki? Dünan bucu. Hiçbir farkı yok. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Mən 2017-ci ildən Avpark yaşayış kompleksinin A1-17 sayılı küçəsindən mənzil almışam. Baxmayaraq ki, alqı-satqı müqabiləsində imzalanarkən İşıq, su, qaz sayğacıları üçün 798 manat pul müqaviləyə əsasən ödənilib 2017-ci ildən. Bugünkü günə kimi qaz sayğacıları qoyulmayıb, mənzilimiz qazla təmin olunmayıb. Hər dəfə Avpark yaşayış şirkətinin rəhbərliyinə müraciət etdikdə, onlar bu problemi uzadırlar, qaz ilə təmin etmirlər. Evləri belə olur ki, biz istilik enerjisi ilə qızdırırıq, kondisionerlər dözmür, elektrik naqilləri sıradan çıxır, qaz sayğacları olmadığından biz işıqdan istifadə edirik. Bu isə əlbəttə ki, həm artıq vəsaitin ödənilməsinə gətirir. Ayda 200-250 manat işıq pulu biz ödəyirik. Bundan əlavə işıq sönərsə evlərimiz soyuyur yenidən, evi heç cürə qızdırmaq olmur. Naqillər əriyir, sıradan çıxır. Qaz balonları alıb, özünüz də gördünüz indi, qaz balonları alıb yeməyi onunla bişiririk. Yəni, Avpark rəhbərliyinin bu qanunsuz hərəkətlərini biz heç cürə son qoya bilmirik. Baxın, ki, artıq neçə müddətdə hansı qanun əsası göstərirlər ki, qaz çəkilmir bu bina? Heç bir qanunu göstərmirlər. Sadəcə deyirlər ki, bütün sakinlərin hamısının sayğac pulu ödənilməlidir. Amma müqavilədə bu göstərilməmişdi. Müqavilədə göstərilmişdi ki, mən sayğacımın pulunu ödəyirəm, sayğac qoyulub, qazla təmin olunmalı. Nə qədər məbləğ pul ödənməlidir? 798 manat pul ödənilib. Hər sakin pul ödəməlidir? Bəli, hər sakin sayğacın qoyulması üçün 798 manat vəsait ödəyib. Avpark rəhbərliyi bizim bu vəsaitimizi mənimsəyib və bizi qazla təmin etmir. 2017-ci ildən təhvil aldığımız binada qaz yoxdur. Ümumiyyətlə, məsələnə əlaqədar digər qurumlara müraciət etmişsiniz mi? Bir çox qurumlara müraciət olunub, ərazi üzrə deputatlara müraciət olunub, prezident administrasiyasına müraciət olunub. Elə bugün də biz üzümüzü cənab prezidentimizə tuturuq. Cənab prezidentdən xahiş edirik ki, cənab prezident hər bir vətəndaşın probleminə qayğı ilə yanaşır. Avpark sakinləri adından bütün Avpark sakinləri 2000-ə qədər bu kompleksdə yaşayan sakinlər hamısı bugün cənab prezidentimizə müraciət edirik. Cənab prezident, Avpark rəhbərliyinin bu qanunsuz hərəkətlərinə son qoymağı sizdən xahiş edirik. Rayon icra hakimiyyəti ilə görüşmüsünüz? Bəli, rayon icra hakimiyyətinə də müraciət olunub, ərizə ilə müraciət etmişik. Bütün lazımi instansiyalara ərizə ilə müraciət olunub. Təqdim edin. Məmmədli Nahid, 17 saylı bina sakini. Deməli, biz burada 2015-ci ildən bina təhvil verib, 2016-cı ildən tam yaşayış var bu binada. Artıq 5 ildir ki, yəni bu binada qaz yoxdur. Hamı, deməli, hər blokda 11 mərtəbəli binadır, hər blokda 66 mənzil var. 306 mənzil ümumi binada var. Bununla bərabər, hamı da eyni vaxtda bu evi qızdırmaq üçün kondisionerdən, pletkalardan istifadə edir. Hər gün aşağıda qoruyucular yanır, hər gün gəlib dəyişirlər. Amma buna baxmayaraq, biz neçə dəfə yığışmışıq, getmişik, hər dəfə bizi yola verirlər ki, a, bu ay olacaq, gəlin ay olacaq, ilin axırı olacaq. Heç bir irəliləyiş yoxdur, tam 5 ildir artıq. Ən sonuncu bizə dedilər ki, dekabrda olacaq, yenə də olmadı. Hətta keçən il dekabrı 31-i burada işıqsız keçirib cəmaat. 31 günü gecə saat 2-də işıq yandı. Yəni, bir il demək olar ki, işıq yanmadı burada. Elə çıxır, o da qaz yoxdur burada. Bu, hara baxıla, biz müraciət eləmədiyimiz yer yoxdur. Sokar, Azər, qaz, hamısı göndər MTK-nın üstünə. Kimdən kimə şikayət olunmalıdır? Prezidentə müraciət eləmişik, prezident administrasiyası, sonra Abşeronların deputatına müraciət eləmişik. Heç bir xeyri yoxdur. Gedirik onlara nəsə söz deməyə, yığışırlar, heç qoymurlar ümumiyyətlə müdiriyyətlə bizi görüşməyə. Bəy, MTK-ya müraciət eləyəndə hansı səlahiyyətli şəxslə görüşürsünüz? Adım orada, bilirsiniz? Orada deməli, bunlar tez-tez fərqli-fərqli adamlar çıxardır bizim qarşımıza ki, biz yeni gəlmişik, biz yeni gəlmişik, biz gəlindən sonra belə olacaq, biz gəlindən sonra belə olacaq. Amma heç bir irəliləyiş yoxdur.
bir-birinin saç üstünə fırladılar ki, bu onun üstünə fırladır, o bunun üstünə fırladır. Konkret ancaq görüşdüyünüz insan adını bilmirsiniz. Hər dəfə fərqli insanlar. Mən görüşdüyüm adam Azərdir. Vəzifə nədir? Rəhsət və Azər. Valla hamısı özünə müdürdür burada. Yəni bilmək olmur kim hansı vəzifə daşıyır burada. Hal-hazırda olan problemimiz onunla bağlıdır ki, qazla bağlıdır. Qaz turbası bax, buradan da göstərə bilərsiniz. Düz evimizin bölündədir. Bir dənə bu qaz liniyasını ora calamaq lazımdır. Qaz balonları doldurmaqdan mən bezmişəm. Bütün nə qədər elektrikə aid olan şeylər varsa mənim evimdə var. Hamısını taxırıq ki, heç bir ev işıqlı olsun. 350 manat işıq pulu gəlir. 350 manat. Çəkilişdə də var, göstərdim sizə. Evdə də elə bir kondisionerlər. Belə olmaz axı. Mən ayda 400 manat maaş alıram. 1350 manatı mən işıq pulu verirəm. Niyə görə? Səbəb nədir? Hər ay o qaz balonu doldurmaqdan ötürü nə qədər ödəniş eləyirsiniz? O ömrü bunu doldurmuşam 24 manata. O birisi balacanı doldurmuşam 14 manata. Belə olmaz axı. 350 manat işıq pulu vermişəm mən. Qazın turbası da düz öz evimin böyründədir. Nə var, nə var, bir dənə şok çıxacaqlar ki, mən qaz turbamı bağlayım ora. Bu işlətdiyiniz qazın da təhlükəli olduğunu bilirsiniz. Əlbəttə təhlükəlidir. Bir dənə Allah uzaq eləsin, bir problem olsa, vallah bu bina yerlə yersən olar. Məliyən? Məmmədova Günay sahib qızı. 2016-cı ildə Alfart yaşayış kompleksindən mənzil almışıq. 17-ci saylı küçədə və A1 blok mənzil 11A. Lakin yəni ödənişləri etdiyimiz halda, yəni müqavilədə nə göstərilibsə, hamısına biz əməl etmişik, ödənişləri də tam etmişik mənzil alarkən. Yəni bizə də deyilib ki, qaz, su, işıq sayğacları ilə təmin olunacaq və təchizatla da təmin olunacaq. Amma biz dəfələrlə yəni ofislərə müraciət eləmişik, dövlət qurumlarına müraciət eləmişik. Yəni heç bir faydası yoxdur. Belə görünür ki, yəni AFAD rəhbərlərinin heç bir şeydən çəkinəcəyi bir şey yoxdur. Çünki bizi hər dəfə bir bəhanə ilə yola salıblar. Bugün sabah, bugün sabah artıq 4 ildir biz qaz çəkilişini gözləyirik. Yəni evdə də mənim 9 aylıq körpəm var. Ev rütubət nəm içində, hər tərəf yaşıl ki, yəni bu da sağlamlığa zərərlidir bilirsiniz. Ayda da 200-250 manat işıq pulu veririk. Yəni bu Azərbaycanda bilirsiniz ki, minimum əmək haqqı deməkdir. Yəni insanlar bu maaşla yəni bir ay dolanmaq məcburiyyətindədir. Amma biz onu işıq sərfiyyatına veririk, enerji sərfiyyatına veririk. Halbuki biz yəni haqqımız olan qazı əldə etmək üçün biz o ödənişi etmişik. Amma lakin yəni, heç bir fayda yoxdur. Bəli, yəni biz bir sözlə mənimsənib də biz ödənişi etdiyimiz bir şeyi ödəyə bilmiriksə, demək ki, bizim cibimizə girilib. Qazının verilməməsi demək olar ki, burada yaşayanların hamısı çox əziyyət çəkir. 31-ci günü biz işıqsız keçirdik. 31-in işıq güc düşdü, işığa hamı söndü işıq. Qaldıq işıqsız. Müraciət bütün yerlərə müraciət olunub. Avropa qaz işlədir, biz işlədə bilmirik. Bu nə deməkdir ki? Biz özümüz qaz işlədə bilmirik. Xahiş eləyirik ki, bizim bu qazımızı versinlər. İnsanlar, burada yaşayan insanlar da çox mehriban insanlardır. Gözəl binadır. Hər şey yaxşıdır. Bir dənə qazın olmaması çətinlik çəkilir. İnsanlar çox əziyyət çəkir burada. Uliyev Ramil Kamiloğlu. Kamil bəy, sizin probleminiz nədir? Bizim problemimiz odur ki, illərlə gözləyirik, hələ də tikintini təhvil vermirlər. Neçənci ildə tikinti təhvil verilməli idi? 2017-ni 2018-ə demişlər ki, təhvil verici maksimum. Hələ artıq 2021-ci ildə hələ ki, heç bir söhbət yoxdur. Hələ də ola bilsin ki, bu ilin axırına kimi heç götə bilməliyirlər. Baxın, bu 3 ildə artıq gecikmə faktı var da. AFAK rəhbərliyi tərəfindən hansı əsas götürülür sizə? Valla, hər dəfə gedəndə deyirlər ki, bizdən qabaqçı işçilər, nəsə korrupsiya olub, yinti olub, bir şey olub, amma yəni ki, baxıqdan eyni adamlardır. Yəni ki, heç kim təzələnməyib. Müəyyən təzələnənlər iş icraçıları olub və s. Ondan sonra da heç bir şey olmayıb. Yəni, danışılıb, bu binalardır, 8-ci, 7-ci binalardır, bir çox işlər təhvil hazırdır, amma heç yəni ki, təmirə də vermirlər ki, kimlərsə bir rahatlansın ki, axı mən başına üçün təmir eləməyəm. Adam var, 2015-ci ildə nəqd pulun ödəyib, hələ də həmin binanın fundamentindədir. Heç bir mərtəbəsində qalxmayıb. Ümumilikdə nə qədər vətəndaş alladılır? Sadəcə 3000 adam. 2015-ci ildə burada AF yaşayış kompleksidir. 28 saylı binada, 28 saylı küçədə, 7-ci binada mənzillanmışam. Binanı alarkən bizə deyilər ki, 2 ilə, maksimum 2 il yarıma təhvil verir. Artıq 2020-ci il mart ayında 6 il tamam olacaq ki.
kirayədə qalıb. Yəni vəziyyətimiz çətindir. Biz onu hesablamışdıq ki, 2 il yarıma bina təhvil verəcək. Hər dəfə gələndə 3 ay təhvil veriləcək, 2 ay təhvil veriləcək. Başımıza aldadırlar, göndərdirlər ki. Baxın, kirayədə qaldığınız əlavə ödənişlər olunur sizə. Xeyr, heç bir ödənişlər olmur. Yəni o bilər təhvilmişlər ki, 2 il yarıma təhvil verəcək. Harda 2 il yarıma yox, 6 ildir. 6 ildir binada gördüyü kimi elə tikinti qalır. Hər dəfə gələndə bizə dəyişikliyə olub, rəhbərlik dəyişilib, kimlərsə dəyişib, ona görə tikinti dayanıb, ya pandemi ilə əlaqədar olur, ya nə iləsə əlaqədar, hər dəfə yubadılar. Artıq ki, yəni bina elə də qalıb. Mən 6 aydır, axır son 6 aydır gedib gəlirəm, elə necə tikinti harada qalıb, elə orada da qalıb, heç bir dəyişiklik zad yoxdur.